İddiası odur ki, mənə bir il vaxt verin, mən bir il gəlim buranın baş naziri olum, mümbit şərait yaradım ki, erməni xalqı özünə bir gün ağlaya bilsin. Bu insan Nikol Paşinyan Ermənistanı sürüklədi bir böyük uçuruma, indi də sürüklüyür, xalqı nə düşünmür. Yenə də deyirəm, heç biri Azərbaycana ziyan vura bilməyəcək, çünki vurmağa gücləri yoxdur. O da gəlsə hakimiyyətə, başın salıb aşağı, o sülh müqaviləsini imzalayacaq. Sonra da xalqa deyək, xalq da durub ona deyəndə ki, bən oldu, sən axı bir tərəfli güzəşlər eləmirdin. O da deyək, neyiniyim, alınmadı, gücüm yoxdur. Amma ona nə lazımdır Baqrata və Baqratı dəstəkləyənlərə ki, hakimiyyətə gəlsin. Xalqın özündə artıq apatiya var. Xalq görür ki, heç bir siyasətçi onsuz da heç nə edə bilmir, çünki bu dövlətin gücü yoxdur. Dövlətin bu 30 il ərzində səhv siyasəti nəticəsində heç bir gücü yoxdur. Yanında da qonşusu əksinə güclənib, ədalətli müharibə aparıb və həmən o diaspora, kilsə və dövlətə elə bir zərbə indirib ki, hamı elə bilirdi ki, güya Ermənistanın üç ünsürü sarsılmaz. Sarsılıbdır, indi də qalıblar o gündə.